Amma dəfələrlə deməyəmə baxmayaraq, getdim ayın 7-si günü xəstəxanada da vurdular iynəni, qoydular 3 günə. Dəfələrlə bax, icraya da müraciət eləməyəmə baxmayaraq, ünvanlı sosial yardımla bağlı dəfələrlə müraciət elədim ki, ikinci qrupuna cəmi 60 manat mən pensiyalla dolana bilmirəm. Kəskin ağrılarım da başladı, müraciət elədim xəstəxanaya, getdim elə iynə vurdular ki, 3 gün mən dünyadan xəbərim olmadı. Dəfələrlə icra başçısı müavininə zəng eləmişəm, baş həkimə zəng vurmuşam. Heç biri telefon açmır. Hamısı başlarından eləyirlər. Heç kim maraqlanmır. Yığdılar boğaza, canımı boğazıma yığdırdılar. Dedim ki, hətta bəsdir də özümü öldürəcəm. Dedi, cəhənnəmə öldür. Neynirsən elə, biz neynəyəsə? Axırı məcbur oldum, mən də əsəb o qədər hirsləndim, pis vəziyyətdə. Əlimdən gələn bu budur, hələ ki, bunu elədim. Vurdum evimə, eşiyimə, hamısını yandırdım. Hamısını. Qəssən eləmişəm, bu özüm şəxsən eləmişəm. Belə haqsızlıq olmaz. Çatdırın bütün bu adiyyət orqanlara çox-çox xahiş edirəm. Paylaşın, qoyun, hər kəs görsün ki, vətəndaşı hansı həddə gətirib çatdırırlar. Sən mən ağrı kəsici əvəzinə bilmədiyim iynəni vurur da mənə. Soruşuram da nədir, deyir, meçəsilə deyir ki, valla mən deyə bilmərəm. Baş həkimdən soruş, o həkimdən soruş, o səhə deyirsən. Bizə tapşırıq verilib ki, demiyor. Nə deməkdir? Mənə bu vəziyyətə gətirilər, çıxartırlar, bu həddə çatdırdılar. Nədir, nədir, bağlıca eləmək, köməkli eləmək əvəzinə bu şey elədilər mənə, bu vəziyyətə qoydur. Xahiş edirəm, aidiyyət orqanları. Paylaşın, hər şey. Tədbir görürsün, baxılsın. Bəs durum tadır.